Türk Şurası çərçivəsində media sahəsində əməkdaşlığın daha da sistemləşdirilməsini tərəfdarıyıq. Bugünə kimi yaxşı təşəbbüslər olub. Lakin gəldiyimiz qənaətlərdən biri odur ki, təşkilat çərçivəsində media koordinasiya komitəsi yaradılmalıdır. Necə ki, digər sahələrdə müvafiq komitələr çərçivəsində davamlı iş aparılır. Bu istiqamətdə də addımlar atılmalıdır. Bu fikirləri Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev açıqlayıb. Biz vətən müharibəsində də gördük ki, qardaş Türkiyə mediası Azərbaycan media mənsubları ilə çiyin-çiyinə ön cəbhədən xəbərləri verirdilər. Amma məsələn qardaş Mərkəzi Asiya ölkələrinin media resurslarında da məsələn Azərbaycan xəbərlərinin daha da aktiv şəkildə işıqlandırılması və yaxud da əksinə onların xəbərlərinin ilkin mənbədən olaraq Azərbaycan mediasında işıqlandırılması üçün birgə fəaliyyətimizə ehtiyac var. Ona görə də televiziya və radio şuraları qarşısında da məsələ qoyuldu ki, biz monitorinqa və ümumi analizə ehtiyacımız var ki, xəbərlərin çatdırılması və işıqlandırılması hansı səviyyədədir və ona uyğun olaraq da aktiv fəaliyyət göstərilsin və bir də ölkələrimizin dövlət media resurslarla bərabər özəl media resurslar arasında da birbaşa təmaslar qurulsun. Hikmət Hacıyev Azərbaycanda media haqqında yeni qanun layihəsinin hazırlandığını bildirib. Onun sözlərinə görə qanun layihəsinin təkmilləşdirilməsi üçün Türkiyənin təcrübəsindən də istifadə edilib. Yeni qanun layihəsində bir sıra vacib məsələlər öz əksini tapıb. Buna xidmət edir Türk Şurası üzv ölkələrinin media resursları arasında əməkdaşlığın, əlaqələrin qurulması, həmçinin də Türk Şurası çərçivəsində həyata keçirilən müxtəlif spektrli fəaliyyətimizin informasiya təminatının daha effektiv şəkildə həyata keçirilməsi, ölkələrimizin özəl və dövlət media resursları arasında, mən burada özəl media resurslarını da xüsusilə qeyd etmək istərdim, çünki dövlət media resursları arasında bu və digər formada illər ərzində müəyyən təmaslar qurulmuşdur. Növbəti fürsətlərdə və imkanlarda media platforması imkanlarından istifadə edərək özəl media strukturlarının da bir araya gətirilməsi, onlar arasında təmasların qurulması, operativ informasiyaların bölüşdürülməsinin və nəticə itibarilə də xalqlarımızın bir-birinə daha yaxından tanıdılmasının, eyni zamanda da Türk dünyasının həqiqətlərin beynəlxalq ictimaiyyətə çatdırılması kimi məramlara xidmət etməsi istiqamətində səylərimizi davam etdirəcəyik. Hikmət Hacıyev bildirdi ki, dünyada yayılan dezinformasiya xarakterli xəbərlərin yayılması da Türk dili dövlətlərin əməkdaşlıq şurasının toplantısında əsas müzakirə edilən mövzulardan biri olub. Belə ki, 44 günlük vətən müharibəsi dövründə, ondan əvvəlki dövrdə, hətta müharibədən sonra da belə biz erməni lobbi dairələri və onun havadarları tərəfindən Azərbaycana qarşı aparılan dezinformasiya və fake news xəbərləri və ümumiyyətlə propagandaları barədə görürük və burada dövlətlərin təcrübəsi və Azərbaycan da təcrübəsi bölüşüldü. Belə ki, Azərbaycanın təcrübəsində bu qəbildən olan dezinformasiyaların qarşısının alınmasında ən güclü silah həqiqətdir və ədalətdir və Azərbaycan da malik olduğu bu həqiqət və ədalət prinsiplərini və eyni zamanda aktiv və çevik fəaliyyət vasitəsilə beynəlxalq ictimaiyyətə çatdırılmasıdır. Burada biz xüsusilə Prezident İlham Əliyevin şəxsində Azərbaycan Respublikasının 44 günlük vətən müharibəsində 30-dan artıq aparıcı beynəlxalq media resurslarına intervyuların, müsahibələrin verilməsi faktını qeyd etdik ki, birbaşa ilkin mənbə olaraq məlumatların çatdırılması fake newsların, dezinformasiyaların qarşısının alınmasında çox vacib bir istiqamətdir. Eyni zamanda da sosial media resurslarında əlaqələndirilmiş fəaliyyətin aparılması ilə əlaqədar müzakirələr olundu və bu kimi platformalara təqdim edən şirkətlərlə hüquqi müstəvidə bəzi məsələlərin qaldırılmasına dair də fikir mübadiləsi aparıldı.